Allah Resulü sallallahu aleyhi ve sellem qiyamət günü bir kişidən xəbər verir və buyurur ki, o kişi qiyamət günü gətiriləcək və onun gözünün gördüyü son nöqtəyə qədər günahlarla dolu kitabları gözünün qabağına qoyulacaq. Və Allah Teala ona deyəcək ki, yəni sənə yazanlar zülm ediblərmi? Sənə bu yazılarda, sənin haqqında bu kitablarda yazılanlar yalandırmı? Sənə zülm ediblərmi? Yəni günahlar. Günahlar, burada sənə artıq nəsə yazmışıqmı? Və yaxud da yaxşı əməl eləmisən, bəlkə onu yazmamışıq. Deyəcək ki, xeyr ey Rəbbim. Çünki başqa söz yoxdur. Deyəcək, xeyr ey Rəbbim, sən adilsən və rəhmət sahibisən. Və deyəcək ki, sənin bu kitabların qabağına çıxardacaq bir əməlin varmı? Səni bağışlayayım. Deyəcək, yoxdur ey Rəbbim. Və buyurur ki, Peyğəmbər s.ə.v buyurur ki, Allah Teala əmr edəcək və bir kağız yerə düşəcək. Və kağızın içində, bəli, o hədisə bitaq hədisi deyilər. Kağızı içində yazacaq, la ilahə illallah. Allah Teala əmr edəcək ki, o kağızı qoyun tərəzinin o gözünə və kitablar qoyulacaq tərəzinin bir gözünə və tərəzinin o birisi gözü qalxacaq göyə. Və Allah Teala əmr edəcək ki, o la ilahə illallahı qoyun o qalxan yerə. Və la ilahə illallah ora qoyulan zaman necə hədisdə gəlib ki, kitablar göyə uçacaq. La ilahə illallah ağır olacaq. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, la ilahə illallah tərəzidə ən ağır gələcək. Ona görə də başqa bir hədisdə Musa aleyhisselam deyir ki, ey Rəbbim, mənə bir kəlmə öyrət ki, ondan, o kəlmə haqqında məndən başqa heç kim səndən onu soruşmayıb və ya məndən başqa heç kimə deməmsən ona. Allah Teala ona deyəcək ki, dinən la ilahə illallah. Deyəcək, ey Rəbbim, bütün qul deyəcək ki, Musa deyəcək, ey Rəbbim, bütün qullar la ilahə illallah deyir. Deyəcək ki, Allah Teala deyəcək ki, ey Musa, əgər göylər və 7 qat göy, səmalı yerlər və 7 qat yer tərəzinin bir gözünə qoysa, la ilahə illallah tərəzinin bir gözünə qoysa, la ilahə illallah ağır gələcək. Ona görə la ilahə illallah kəlməsi ağırdır və əzəmətlidir. Və bu kəlmənin imtihanları var, bu kəlmənin yəni savab tərəfdən xeyri varsa, bu kəlmənin imtihanları var. Əgər bu kəlməni dedinsə, şirk əhli səni bəyənməyəcək. Necə Peyğəmbərləri bəyənmədilər? Peyğəmbərlər onları dəvət edən zaman onlar onları bəyənmədilər. Halbuki onlar o dəvətdən qabaq onları əmin olaraq sayırdılar və Peyğəmbər sallallahu aleyhi ve sellemə Muhammedun əmin deyirdilər, əmin Muhammed. Və gedəndə Peyğəmbər sallallahu aleyhi ve sellem qalırdı və onlar harasa gedərdilərsə öz əşyalarını, övladlarını, yoldaşlarını qoyarlar onun yanına və deyərlər ki, o kişi əmindir. Lakin çıxıb la ilahə illallah deyəndə dedilər, yalancıdır.